Allah bizi öz dininde sabit eresin. Ve Allah'tan isterim ki Allah da bizim bütün işlerimizi ıslah etsin. Ve insan bu hayatta yaşayır Allah ona verdiği ömür nimetiyle. Ve çok insanlar var ki bundan ve ümiyetle başka nimetlerden gafildirler. Ve bazen de insan başa düşür, sanki gafletten ayrılır ve yaşadığı bu gafil hayatı değişmek istiyor. Fikirleşir ki bu gaflet hayatını değişim. Ve bu fikirleşmek özü artık bir değişmeyin növüdür. İnsan özünü dəyişmək istəyir, yaxşıyə tərəf. Və Allah Tala buyurur: "İnna Allaha la yughyiru ma bi qawmin hatta yughyiru ma bi anfusihim." Allah bir göyümün halını olduğu vəziyyəti dəyişməz, özlülər özlərində, öz nəfslərində dəyişiklik etmədikcə. Və insan dəyişmək istəyirsə yaxşıyə tərəf, deməli dəyişməyin bir növüdür bu, fikirlə istəyir. Çünki ər insanlar var ki, qafil həyata verdiş eləyiblər və ömürlərini zayitmək yoluna öyrəşiblər. Şəhədvətlər yolu onlar üçün gözəl görünür və dəyişmək də istəmirlər. Heç yaşadıqları həyatı dəyişməyi fikirləşmirlər, təsəvvür etmirlər. Və buna görə də Allahdan uzaq olmağın acı ağrısını duymurlar. Sıxıntını Allahdan uzaq durma sıxıntısını duymurlar. Və bu gün insanlar da qəflət çərçivəsində yaşayan, Allahdan, axirət diyarından uca olan insanlar sanki điy insanların cəsədində ölülərdi. Nə yaxşını yaxşı bilirlər, nə də pisə inkar edirlər. Yalnız öz hava istəyindən, özlərinə uyğun gələndən başqa. Və bu da israrla etdikləri günahların qəlbi örtməsinə görədir. kalbi örtüp, kalp karalı ve tersine çevrilip, nece ki Huzeyfe radıyallahu anhunun rivayet ettiği hadiste Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, تُعْرَضُ الْفِتَنُ عَلَى الْقُلُوبِ كَعَرْضِ الْحَصِيلِ عُودًا عُودًا Fitneler kalbe erz edilir, kalbe dahil olur. Hesirin çubukları kimi bir bir, nece ki hesirin çubukları birbirinin içine girir. Fe yu kalbin Bu şeyə hansı qəlbə o fitnə hoparsa, keçərsə, oraya qara nöqtə düşər. Və ayyü qalbin ankarəh hansı qəlb onu inkar edərsə, oraya ağ nöqtə düşər. Hətta iki qəlb olar. Ağ qaya parçası kimi sırlı qəlb göylər və yer durduqca ona fitnə təsir etməz. Və o birisi isə qapqara çevrilmiş qab kasa kimi bir qəlb Nə yaxşını yaxşı bilir, nə də ki pisini inkar edir. Yalnız öz hava istəyindən hopan, uyğun gələndən başqa. Ey qardaşım, əgər dəyişmək, bu şəhvətlərlə yaşadığın həyatı dəyişmək istəyirsənsə, Allahdan uzaq olan həyatı və Allaha tərəf addım atmak istəyirsənsə, uca məktəblərə tərəf Bu bildiriyor ki, senin kalbinde hayat var. Nefsinde xeyir var. Lakin sadece bunu fikirleşmek, bir emel etmeden bu kifayet edilmir. Fikirleşmekle yanaşı insan emel etmelidir. Hakiki şekilde öz hayatını yaxşıya değişmek için. Sadece arzularla yaşamak kifayet değil. Çünkü arzular insana fayda vermir. Eğer emel yoktursa. Arzular müflis insanların sermayesidir. Müflis insan hiç ne yoktu? Sermayesi neden ancak arzular? Ham hayallar. Ve insan özünü yaxşıya taraf değişmek istiyorsa, yaxşıdan daha yaxşıya taraf değişmek istiyorsa, kamillik veya da daha kamil hayata adım atmak istiyorsa, değişme için emel etmelidir. Ve birinci adım da insan öz hayatını değişme için Öz günahını, öz cinayətini insanın fikirləşməsidir. Fikirləş öz cinayətini, öz günahını. Və bu cinayət və günahları fikirləşməsə insan özünü yaxşıyə tərəf dəyişə bilməz. O cinayət ki qəflətin və Allahdan uzaq durmanın nəticəsidir. Nə va insan cinayətkar olur, günahkar olur, nə va insan harama addım atır, qəflətə düşəndə Allahdan uzaq duranda və insan fikirləşdikcə öz cinayətlərini, öz günahlarını qəlb Allah təalanın əzəmətini dərk etməyə başlayır. Allahın güc-qüvvətini və düşünür ki, bu alemi yaradan Allah təladır. Uca, yüksək alam və aşağı və bütün kainatın hamısına rəhmət verən Allah təladır. Dirildən də öldürən də yalnız Allahdır. Allah istədiyi hər bir şeydir. İbadətə yalnız Allahdır layiq olan. Allah bütün ibadətlər Allah'a yönəldir. Və həmçinin ibadət edən insan da qəlbində yalnız Allah razılığını qazanmaq olmalıdır. Və bununla yanaşı insan öz nəfsinin zəifliyini, alçaqlığını və möhtaclığını düşünməlidir. Ki insan özü öz nəfsiz zəifdir, alçaq, yəni dəyəri yoxdur öz gözündə və ehtiyacdır. Baxın möminlərin anası, cənnətlə müjdələn Ayşə radiyallahu əhə. Yəni böhtan atılır. İfqadə səsi məşhur. Və sonra Allah təala ayələr nazil edir Ayşə radiyallahu əhənin təmiz olması haqqında. Və sonra Ayşə radiyallahu əhə deyir ki: "Mən cənnət edirdim ki, Allah təala peyğəmbər sallallahu əleyhi və səlləmə yuxusun yuxusunda bildirəcək. Çünki mən təmiz olmağım. Amma düşünmürdüm ki, mənim üçün ayələr nazil ediləcək. Oxunan ayələr, çünki mən öz gözümdə dəyərim yox idi özümün. Öz gözümdə özümün bir dəyəri yox idi ki, elə mənim barəmdə bir ayələr də nazil olsun. Və dəyişmək istəyən, yaxşı hətrəm addım atmaq istəyən insan da bunu fikirləşməlidir. Öz nəfsinin zəifliyi, aşağılığı və Allah'a möhtac olması. Allah təala buyurur: Yə al "Ey Yəhənnas, əntümü'l fuqara ilallah." İnsanlar, siz hamınız Allaha muhtaçsınız. "Wallahu'l ganiyyu'l hamiid." Allah təala al al heç kəsə heç nə ehtiyac deyildir, həm də layiqdir. Və insan bunu müşahidə edir, fikirləşir öz cinayətini, Allahın əzəmətini, ruzi verməsini, yaratması, öldürməsi, dilətməsi, özünün aşağı olması, zəif, muhtaç olması və bununla yanaşı insan Allahın qoyduğu həddi aşır. Allah Təala hədlər qoyur. İnsan bu zəifliyi ilə, mühtaclığı ilə, acizliyi ilə göyləri yeri yaradan Allahın hədlərinə aşır. Əməllərində, danışığında, gündəlik həyatında Allahın qadağanlarını edir. Əmrlərini tərk edir. Dünyada hətta yolda qoyulan cızıqlar, hansı ki, yol hərəkəti qaydaları, xətlər qoyulur. Hedler koyulur. O hattı keçende, hattı aşanında insan cezalanır. Müeyyən ceza növü tətbiq olunur. Ama özü isə Allah talanın, göyün, yerin, Rəbbinin hədlərini aşır insan hiç bunu fikirləşmir. Ve Allah talanın qəzəbinə səbəb olan yolda gelir. Allaha itaat yolundan uzaklaşır. Az ve da çox. Ve bununla yanaşı. Allah Teala insanı örtür. Günahlarını el arasında açmır. Eğer Allah isteseydi insan günah ederken yüzünde yazılardı. Falan kes, falan kes oğlu falan kes bu günahı etmiştir. Allah isteseydi evinin kapısında yazılar herkesin ettiği günahlar. Allah her şeye kadir ama Allah örtür. Allah Teala rahmedir. Allah Teala insana bu yanaşı ruzi verir. Allah insana halimdir. Və üstəlik Allah insana xeyir yolunu açıqlayır, göstərir ki, insan o xeyir yoluna düşsün. Və şər yolunu da açıqlayır ki, o şər yoluna ocaq düşsün. Dəyişmək istəyən insan bunları fikirləşməlidir. Özünün acizliyi, naqisliyi, günahı, cinayəti, Allahın əzəməti, Allahın rəhməti, Allahın insana örtməsi. Yəni dünyada Allah insana rəhmdir, örtür. Amma qiyamət günü Allah təala buyurur: "Yawme tublas saray". O gün sirlər açılacaq. Həmkə <laughs> Allah təala buyurur: "Yawma tabyad wucuhuha wa tasadd wucuhu". O gün bəzi üzlər ağ olacaq, ağ, ağ. Və bəzi üzlər isə qaralacaq. Yəni e dünyada insan günah edir, haramı işləyir, Allahın əmrlərini tərk edir. Üzündə o qaralıq, palçıq rəngi yoxdur. Allah örtür. Amma qiyamət günü isə üzü qapılar olacaq. Hər görən biləcək. Və dünyada olan o mənəvi şeylər qiyamət günü aşkar olacaq. Necə ki insanın əməlləri tərəziyə qoyulacaq. Halbuki əməllər dünyada yəni tutmaq tutma olmaz, tərəziyə qoymaq olmaz, çəkə bilmirsən. Mənəvi şüramı qiyamət günü Allahla tərəziyə qoyacaq. Və həmin qiyamət günü xain insanın arxa tərəfindən bayraq qalxacaq. Bir əlamət olaraq oturacağından ta başının üstünə qədər və yazılacak ki bu falan kəs oğlu falan kəsin xəyanəti xainliyidir. <laughs> Bunu insan qorxmalıdır ki bu gün Allah örtür, Allah rəhmdir, Allah təala fürsət verir ki insan tövbə eləsin, Allaha döünsün, Allaha qayıtsın. Amma qiyamət günü olanda necəki İbrahim əleyhissalam dua edir və buyurur ki Rabbi la tuxsini yevme vason. Ey Rəbbim insanların diriləcəyi gün məni rüsfə etmə. Allahın seçtiği peygamberdir görsən indi məni rüsvay etmə. O gündə ki, "Ey mələyəm fa'amalu və la banun illə men atəllah bi qalb sinih." O gün nə mal, nə övlad fayda verməyəcək. Yalnız Allahın üzərinə salamat qəlblə gələndən başqa. Mən insan dəyişmək istəyirsə özünü yaxşıya tərəf və yaxşıdan daha yaxşıya, daha kamil hala. Üstəndə insan ömür getdikcə, yaş ötdükcə O demek ki kabre daha yakınlaşır insan. Allah'a Teala'ya biraz da yakınlaşır. Ahirete de daha da yakınlaşır. Daha da insan ciddi olmalıdır. Ve bunu fikirlleştikçe bu fikirleşmek insana fayda verir. gel bu inan gıdalanır. Gelbe fayda olur. Ve insan günahlardan o yaşadığı, verdiş ettiği adetle yaşadığı günahlarla dolu hayattan yakışıya taraf gitmeye çalışır bu fikirləşmək sayesinde. Allah'tan uzak yaşadığı bu hayattan kenarlaşmak istiyor. Ve bu cür fikirler devam ederse bu qəlb öz sahibini vurur sanki. Ve onu kıyrı yöneldir. Ve bu cür halı yakışıya taraf değişmeye vader edir. Hidayət və istiqamət yoluna tərəf o qəlb sahibini yönəldir. Və dəyişmək istəyən sanki birinci mərhələ öz cinayətini, öz günahlarını fikirləşməsi və Allah təalanın əzəməti, Allah təalanın insana rəhmdə etməsi, onu örtməsi. Və sonra gəlir ikinci mərhələ, ikinci səbəb, ikinci addım insanda sadiqqətiyə və bu qədər kifayətdir. Allah ilə bizi eşidib yaxşılıq təvalla edsin və Allah ilə bizim Nə işlərimizi islah etsin və Allah bizi öz dinində sabit eləsin və bizim milləti, bizim xalqı Allahla ən xeyirli, ən doğru ona münasib hidayət etsin. Subhanə <laughs>